Azərbaycanda ağıllı su sistemləri yaradılacaq. Bu, su ehtiyatlarından səmərəli istifadəyə dair milli strategiyada əksini tapıb. Strategiyaya əsasən bu məqsədlə 2024-2027-ci illər ərzində içməli su və suvarma suyu təchizatı, yağış sularının idarə olunması sistemlərinin qurulması, suvarılan və suvarılması mümkün əkin sahələrinin müəyyən olunması və elektron xəritələşməsi, magistral və təsərrüfatlar arası suvarma kanallarının bərpası və inşası nəzərdə tutulur. Bəs görəsən bu yeni tətbiq olunacaq suvarma sistemi işə yarayacaqmı? Ölkəmizdə demək olar ki, bütün rayonların qarşılaşdığı su qıtlığı sona çatacaqmı? Suvarma sistemləri üzrə mütəxəssis Nicat Quluzadəni dinləyək. Qeyd edilən məsələ ilə yanaşı bunu demək mümkündür ki, hazırda Azərbaycanda müasir suvarma sistemləri, yəni sahələrdə, əkin sahələrində qurulmağa başlanılıb. Bu qeyd edilən məsələ isə dövlət layihəsidir, düşündüyüm qədərilə və dövlət buna daha strateji yanaşmaq niyyətindədir. Və hesab edirəm ki, kiçik məhəlli şəkildə hazırda qurulan ağıllı idarəetmə sistemləri tam mərkəzləşmiş qaydada edilərsə, bu su resurslarından istifadənin daha səmərəli, daha yaxşı və əlçatan ediləcəyinə səbəb ola bilər. Çünki biz təcrübədə görürük ki, yerli fermerlər öz əkin sahələrini suvarma sistemləri quraşdırarkən onların ağıllı idarəetmə sistemlərindən istifadə edirlər və bu da ümumilikdə işin səmərəliliyini artırır. Yəni, bir işçinin sahənin bu başından digər başına gedərək su sahələrini əllə idarə etməsindənsə mərkəzi qaydada bir nöqtədən su, yəni suyun ağıllı şəkildə idarə olunmasına səbəb olur. Nəticə daha səmərəli olur və düşünürəm ki, dövlət proqramının qəbul olunması və 2024-2027-ci illərdə də suvarma suyu təchizatında, yağış suların idarə olunması sistemlərinin qurulmasında ağıllı idarəetmə sistemlərinin mərkəzləşdirilməsi layihəsi həyata keçirilərsə, bu ümumilikdə ölkənin su resurslarının istifadəsində müsbət dəyişikliyə səbəb ola bilər.